İstanbul'da 44 günlük vətən müharibəsinin il dönümü eyni zamanda Şuşa ilinə həsr olunan çox mühüm bir tədbir keçirilibdi. Siyasi proseslər Beynəlxalq Araşdırmalar Mərkəzi tərəfindən təşkil olunan tədbirdə vətən müharibəsi dövründə Türkiyə mediasının Azərbaycana informasiya dəstəyi göstərən nümayəndələrinə Zəfər Media medalları təqdim olunubdu. Azərbaycan və Türkiyə dövlət himlərinin səslənməsi ilə başlayan tədbirdə daha sonra şəhidlərin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tədbir iştirakçılarını salamlayan ölkəmizin İstanbuldakı konsulu Zaur Allahverdizadə 44 gün davam edən vətən müharibəsi nəticəsində Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qəhrəman Azərbaycan ordusunun şanlı zəfərə imza atdığını xatırladıb. Konsul bildirib ki, bunun nəticəsində Azərbaycan tarixi torpaqlarını azad edib və bu torpaqlarda yenidən üç rəngli şanlı bayrağımız dalğalanır. Vətən müharibəsi dövründə Azərbaycan təkcə meydanda deyil, həm də erməni yalanlarına qarşı mediada mübariz apardı. Türkiyə dövləti və xalqı kimi mediası da bu dövr ərzində daim Azərbaycanın yanında oldu. Tədbirdə çıxış edən İstanbulda fəaliyyət göstərən Hüseyin Cavid adına məktəbin direktoru Şərqiyə Məmmədova və eyni zamanda İspamın sədri Samir Adıgözəlli torpaqlarımızın 30 il davam edən işğalından danışıblar. Azərbaycanın 44 günlük vətən müharibəsi və bu müharibədə qazandığı şanlı zəfərimizi diqqətə çatdırıblar. Medalda Türkiyənin Anadolu Agentliyi, TRT Haber, Haber Global, ATV, NTV, CNN Türk, Ahaber, Haber Türk, TRT, TV100, Super Haber, Bəngü Türk, Əl Ərabi, və eyni zamanda bu telekanallarla bərabər Sabah və Hürriyyət qəzetlərinin əməkdaşları da həmin mükafata layiq görülənlər içərisində olubdu. Həmçinin Hüseyin Cavid adına məktəbin direktoru Şərqiyə Məmmədova da təltif olunanlar sırasındadır. Mükafatçılardan TV100 telekanalının əməkdaşı Ali Burak, Ersemiz medalı şəhid jurnalistlər, Azərtacın müxbiri Məhərrəm İbrahimovun və Azərbaycan televiziyasının operatoru Siraç Abışovun adına aldığını bildirib. Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin dəstəyi ilə baş tutan tədbirdə qardaş ölkənin aparıcı media nümayəndələri, ictimai xadimləri iştirak ediblər. Xatırladaq ki, ötən ilin mart ayında İstanbulda Zəfər Media mükafatının təqdim etmə mərasimi keçirilmiş və vətən müharibəsi dövründə Türkiyə mediasının Azərbaycana göstərdiyi informasiya dəstəyi xüsusilə qiymətləndirilmişdi. Bir daha vurğulamaq istəyirəm ki, tədbirin təşkilatçısı Siyasi Proseslər Beynəlxalq Araşdırmalar Mərkəzidir. Siz kimi 44 günü vətən savaşında Türk mediası Azərbaycanın bu haqlı davasında çox yaxınla iştirak etdi. Bizim basınla, bizim media ilə kütləvi informasiya vasitələrinə əl-ələ verərək təkcə bir media kimi çalışmadılar. Onlar həqiqətən də bir öz olaraq oradaydılar. Biz də bir mərkəz olaraq bunu dəyərləndirmək, bunu qiymətləndirmək və təbii ki, Azərbaycan Türkiyə media platformasında bir dəstək kimi bunu düşündük. Bu məsələdə bilərsiniz ki, Azərbaycan prezidenti yanında qeyri-hökumət təşkilatlarının dövlət dəstəyi agentliyi də bu məsələyə dəstəyini nümayiş etdirdi. Gerçəkdən Azərbaycanda bulunduğumuz sürecə işğalcı Ermənistan ordusunun terörist bir ordu gibi aynı şekilde sivillərə yönelik saldırılarını an beyan izledim. Özellikle 4 Ekim sabahı, 8 Ekim, 11 Ekim ve 17 Ekim'deki bütün sivillere yönelik saldırılarda oradaydık. Birçok cepheye de gittik. Cephedeki askerlerin şehit olmaya güler yüzle gittiklerini bütün dünyaya TV100 olarak gösterdik. Aynı zamanda da sivillere uygulanan terörü de an be an dünyaya gösterdik. Azerbaycan ordusunun bir destanıdır 2. Karabağ Muharebesi. Ve 30 yıl sonra Azerbaycan topraklarına kavuştu. Yani gerçek sahibi olan Azerbaycan'dır, Karabağ'ın sahibi olan. Ve Ermeniler tabiri caizse Azerbaycan ordusu karşısında bozguna uğradılar, yerle bir oldular ve hala da bozguna uğramaya devam ediyorlar. Tabi bu uğurda şehit olan 3000 Azerbaycanlı Mehmetçi, ben rahmetli anıyorum, Allah rahmet eylesin. Gazilerimize Allah'tan şifalar diliyorum ben. Ve tabi bu gurur Azerbaycan'ın, bu gurur Azerbaycan Cumhurbaşkanı İlham Aliyev'in babasının mirasını, emanetini, vasiyetini yerine getirmiştir. Ve İlham Aliyev'i de bir Türkiye Cumhuriyeti vatandaşı olarak kutluyorum, tebrik ediyorum. Azerbaycan Türkiye'dir, Karabağ Azerbaycan'dır diyorum. Değerli izleyiciler, artık bize ayrılan vaxt sona çatdı. Eyni zamanda bizim bu haftalık fəaliyyətimiz sona çatdı. Növbəti iş haftasında görüşmek ümidiyle, sağlıkla kalın.